Tədqiqatçılar Nazim Xəlilov və Elnur Nəciyevin ağır sınaqlarda sınmayan böyük alim Yaqub Mahmudov kitabı nəşr olunub. Kitabda əməkdar elm xadimi, dövlət mükafatı laureatı, akademik Yaqub Mahmudovun həyatı, elmi, pedagoji və ictimai-siyasi fəaliyyəti barədə yığıca məlumat verilir. Nəşr ilk dəfə olaraq oxuculara tarixçi alimin yenilənmiş bioqrafiyasını təqdim edir. Kitaba həmçinin Yaqub Mahmudovun maraqlı xatirələri, onun həyat və fəaliyyətini əks etdirən foto materiallar təqdim edilib. Alim tarixşünaslıqda ilk dəfə olaraq 15-17-ci əsrlərdə Azərbaycanın Avropa ölkələri ilə geniş diplomatik əlaqələr saxladığını və həmin ölkələrlə danışıqlar aparmış bir çox Azərbaycan diplomatlarının adlarını üzə çıxarıb. Tarixçi alim həmçinin Azərbaycan Respublikasının yeni təhsil sisteminin yaradılması işində o, cümlədən qəbul proqramlarının tərtibində və təkmilləşdirilməsində, test bankının yaradılmasında, fənlər üzrə metodiki vəsaitlərin hazırlanmasında fəal iştirak edib. Onun əsərləri indiyədək 15 dilə, türk, ingilis, rus, alman, ərəb, fransız, gürcü, ibri, ispan, italyan, polyak, ukrayna, urdu və rumun dillərini tərcümə edilib. Kitabda həmçinin yazılır ki, Azərbaycan Respublikasının şöhrət, şərəf və birinci dərəcəli əmək ordenlərinə layiq görülən akademik, eyni zamanda bir sıra xarici ölkələrin mükafatları ilə təltif olunub. O, Azərbaycan Milli Elmlər Akademiyası ilə yanaşı Türk Dünyası Araşdırmalar Beynəlxalq Elmlər Akademiyasının, Beynəlxalq Aytmatov Akademiyasının, Lütfizadə adına Beynəlxalq Müasir Elmlər Akademiyasının, İtaliyanın Beynəlxalq İqtisadi və Sosial Elmlər Akademiyasının, Avropa Təbiət Elmlər Akademiyasının və İtaliyanın Bonifaciana Akademiyasının da həqiqi üzvüdür. Xatırladaq ki, bundan əvvəl Yaqub Mahmudov və həsr olunan 7 əsər çap olunub.